Sumqayıt şəhəri günü-gündən inkişaf edir. İnkişaf tək bir sahəni yox, kompleks xarakter daşıyır. Şəhərin enerji sahəsində də bir çox yeniliklər həyata keçirilib. Şimal Regional Enerji Təhsisatı və Satış İdarəsi Paylayıcı Şəbəkə sahəsinin baş mühəndisi Arzuman İsmailov bu barədə televiziyamıza müsahibə verib. Sumqayıt Paylayıcı Şəbəkə sahəsinin 3 ədəd 110 kV yarım stansiya, 10 ədəd 35 kV yarım stansiyalar və müxtəlif gücə malik 610 kV 927 ədəd transformator vasitəsilə elektrik enerjisinin təminatı həyata keçirilir. Ümumilikdə şəbəkənin tələbat gücü 120 yay və qış mövsümlərinə uyğun olaraq 120-150 MW, qoyuluş gücü isə 450 MW təşkil edilir. Cari ildə 35 kV yarım stansiyalarda və hava elektrik veriliş xətlərində cari və əsaslı təmin işləri aparılmış, yarım stansiyalarda əlavə olaraq transformatorlar quraşdırılıb dövrəyə qoşulmuşdur. Şəhərin müxtəlif ünvanlarında yeraltı kabel xətləri çəkilib. 9-cu mikron, 11-ci mikron və 42-ci məhəllə, 18, 19, 20, 21-ci məhəllələr, 12-ci mikron, 10-cu mikron, 49-cu məhəllə, 4-cü, 5-ci, 8-ci mikron, 45-ci məhəllə, bulvarın bir hissəsi, 6-cı mikronda, 9-cu mikron, 13-cü mikron bir hissəsi və digər ünvanlarda yeraltı kabel xətləri tamamilə yenidən qurulub dövrəyə qoşulmuşdur. Bunlarla yanaşı şəhərin yerüstü kabel xətlərində də yeniliklər edilib. Şəhərin Corat qəsəbəsi, Betonzavod yaşayış massivi, Kimyasay qəsəbəsi, İnşaatçılar qəsəbəsi, Qateç qəsəbəsi, Hacı Zeynadım Tağıyev qəsəbəsində, Metallıq bağlarında, Tuğzavod qəsəbələrində və digər ünvanlarında hava xətləri tam təmir olunaraq dövrəyə qoşulmuşdur. Bir neçə ünvanda transformator məntəqələrində cari və əsaslı təmir işləri aparılıb. 30-a yaxın transformator daha güclüləri ilə əvəzlənib. Şəhərin 4-cü məhəllə, 5-ci məhəllə, Birləşmiş məhəllədə, 1-ci mikroyunda, İnşaatçılar qəsəbəsində, 19-cu məhəllədəki transformator məntəqələri tamamilə yenidən qurularaq 04 və yüksək gərginin avadanlıqları tam yenidən qurulmuşdur. Bulvar ərazisində yeni 35 kV-luq yarım stansiyanın tikintisinə başlanılıb. İndiyənə qədər bulvar ərazisində Azərişıq Səhəmdar Cəmiyyət tərəfindən 3 ədəd yeni transformator mərkəzləri quraşdırılmış. Lakin bulvarın gələcəyini və böyüdüyünü nəzərə alaraq, tələbatı nəzərə alaraq orada yeni 35 kV yarım stansiyanın tikilməsi məqsədə uyğundur. İdarədə qış rejimi üçün hər bir hazırlıq görülüb. Mal material ehtiratı tam görülmüşdür. Briqadaların sayı 3 dəfə artırılmış. Baş verə biləcək qəzaların operativ yerinə yetirilməsi üçün briqadalar hazır vəziyyətə gətirilmişdir. Şəmsistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.